Dene. Burada hücrenin şekli belli ve hücrenin şekline esasen suallar vardır. Bir şekilde hücre ultrastrukturu, skematik tasvir olunur. Bu şekilde istifade edilen cedvele esasen cedvelde verilen suallara cevap verin. Burada bir de dikkat edeceği şey var. Bir sualın iki cevabı var. Bir bakalım buna. Size iki elektron mikroskop şekli təqdim olunur ki, bunlardan birinde mədəli ve ekzo. Burada ikinci yoxdur, şekil görmeyince bir tane var. İki elektron mikroskop şekli təqdim olunur. Onlardan birinde mədəli bəzin ekzokrin hücreler, diğerinde ise böyrək nefronu kanalı epitel hücreler təsvir edilmişdir. İstəsə buna, istəyirsə bir indiyə qədər yəqin ki, birinci dəfə də bu sualları görürük. Ona öyle gəlin istəyirsiniz bir iki dəqiqə baxaq sualını şəkilə. Şəkildə hüceyrəyə bir fikir versək. A bəndində biz gördüyük Golgi kompleksidir. G bəndində nübəcik görsədir. G hərfi ilə. F ilə dənəbər endotel şəbəkədir. E mitoxondridir. D sərbəst ribosomlara oxşuyur. C demək mikrob borucuklar, yəni hüceyrə skeletidir. B hamar endoplazmik şəbəkədir. Yəni bir suallara baxaq, nədən nəyə soruşur. Bir mədəaltı bəzi hüceyrələrində hansı struktur daha yaxşı inkişaf edir? Mədəaltı bəzi bildiyimiz kimi bəzi hüceyrələrdir. Bəzi hüceyrələrin də əsas funksiyası nə isə əmələ gətirib ifraz etməkdir. Mədəaltı bəzi hüceyrələr ya hormon əmələ gətirirlər ya da enzim əmələ gətirirlər. Mədəaltı bəzi. Bu hormon insulin və glikagon təbiət etibarilə zülaldır. Həzm fermentləri, yəni həzm enzimləri təbiət etibarilə zülaldır. Onlar bizə lazımi zülalın əmələ gətirdikləri yerlər daha yaxşı inkişaf edir və daşındığı yerlər. Bu da FD, yəni dənəvi endokrin şəbəkədir. Bir də A'dır. Yəni, əgər biz, məsəl üçün, burada cinsiyyət vəzisi versəydi, biz onda F-i götürə bilməzdik. Çünki cinsiyyət vəzisinin ifraz edildiği hormonların əksəriyyəti steroid. Yəni, ona görə onlarda, məsəl üçün, B-ni götürməliydi. Yəni, burada təbiət etibarilə buna baxmaq lazımdır. Hüceyrə böyüyərkən hər hüceyrə səthinin sahəsi artır. Sitoplazmatik membranın əmələ gəlməsi üçün lipidlərin sintezi harada baş verir? Deməli belə, sitoplazmatik membranın əmələ gəlməsi üçün lipidlərin sintezi harada baş verir? Lipidlərin sintezi, metabolizmi dəyişməsi hamar edilmə şəbəkdə baş verir. Bu da B bəndidir, hamar edilmə şəbəkdə. Hansı strukturun hissəcikləri nüvədə sintezi olunur və sonra sitoplazmaya nəql olunur? Deməli, nüvədə sintezi olunur və sitoplazmaya nəql olunur. Bu, ribosomdur. Bildiyimiz kimi ribosomun əksər hissəsi ribosomal reyentidən və zülaldan ibarətdir. Bu hissəciklər sintez olunur nüvədə. Yəni ribosom da bayaq dediyimiz kimi D bəndidir böyle. Sonra əgər mikrofonları bağlasaq minnətdar olarım. Teşekkür ederim. Demek belə. Eritropoietin zülal olub, eritəsinə əmələ gəlməsini stimulaşdırma hormonudur. Eritropoietin, demək, bunu bir dəfə demişdi deyəsən, böyrəkdə sintez olunan hormondur. Böyrəkdə xüsusi reseptorlar, oksinazdan istəyəndə eritropoietin göndərilir sümüyünə və sümüyündə qırmızı qan hüceyrələrinin əmələ gəlməsini stimulaşdırır. Və bu zülaldır. Cavabdə olan struktur hansıdır eritropoietin sintezinə? Burada məsələn F-i yaza bilərik rahatlıqla, çünki zülaldır.
Ve buradaki sualların çoğu birbirinin türemesi ve birbirinin başka dolaylı yola sorulmasıdır. Eritropoyetin yüksek glikolize olunmuş zülaldı. Tansit strukturları eritropoyetinin ilkin glikolizleşmesine baş verir. Yani glikolize olunma o demektir ki ona polisaharid birleşir. Zülallara polisaharidin birleşmesi başlayır endoplazmik şəbəkədə, sona çatır Golgi kompleksində. Ona göre yüksek zülalda hansı strukturda ilkin glikolizleşmesi baş verir? F strukturunda ilkin glikolizleşme baş verir. Eritropoyetin son glikolizleşmesi. Sen haberlerle eyni vaxta başlamış olabilirsin. Eritropoyetin son glikolizleşmesi hansı strukturda baş verir? Demek son glikolizleşme A strukturunda, yani Golgi kompleksinde baş verir. Hücre daxilində eritropoyetin nəqli üçün hansı strukturu olması lazımdır? Deməli belə, zülalın, sintez olunan zülalların endoplazmatik şəbəkədən Golgi kompleksinə və yaxud da Golgi kompleksindən çölə daşınması qovuqcuqlar vasitəsilədir. Qovuqcuqlar da heç vaxt öz başına nəql olunmurlar. Qovuqcuqların yolları var. Bu yolları hüceyrə skeleti, yəni mikroborucuqlar təşkil edir. Onlar mikroborucuqlar boyunca daşınırlar müəyyən yerlərə. Demək ki, burada hüceyrə skeletindən söhbət gedir. Cavab burada C bəndir, yəni nəqliyyata cavabdeh olan hissə C bəndir, hüceyrə daxilindir. Və eksositozla burada bayra töküləcək, indi hara töküləcəksə, orada artıq hüceyrə xaricində nəqliyyat. Eritropoyetin reseptor rolunu membran zülalı oynayır. Hansı struktur reseptorun için dediğine cevap dedi. Eğer membrana ait bir zülaldırsa, membran zülalları adeten endoplazmik şöbəkədə sintez olunur. Ayrıca sərbəst zülal deyil yani. Ona göre burada da cevap F'dir. Nüvə tərəfindən kodlaşdırılmayan bəzi zülallar sintez etmə qabiliyyətində malik struktur. Nüvə tərəfindən kodlaşdırılmayan, ümumiyyətlə, hüceyrə genomu, olur nüvədə, xloroplastidlərdə və mitoxondridə. Mitoxondri və plastidlərdə oradan DNT-dən zülalın sintezi nüvənin şeyində deyil. Ona görə burada E bəndidir, yəni mitoxondridə cavab. Belə. Məsələn, sual o qədər çətin deyil. Sadəcə fərqlidir, biz bu sualları çox işləməmiş. Yəni, ayıq olan uşaq bunu rahatlıqla həll edə bilər. Növbəti sual hüceyrə nəqliyyatıdır. Hüceyrə membranının nəqliyyatıdır. Yani burada gördüyümüz kimi yenə sxemdən siləcəyik. Cədvəldə şəkildə uyğun ikinci sual. Uyğun hərflərlə qeyd olunmuş daşınma sistemləri verilmişdir. Cədvəlin sağ sütununa daşınma sisteminin doğru hərfini yazın. DO və MO sistemlərini iki tərəf iki hərflə qeyd edin. Yəni D MO bir də ki D, yəni bu formada bunları iki hərflə qeyd edin. Mübadilə olunan ilkin aktiv fəal daşınma. Mübadilə yəni belə deyək. Birgə nəqildir. Burada membranda bir şey içəri girəndə o birisi çölə çıxır. Bu mübadilədir. Yəni belə bir natrium kalium məsəl üçün nasoslarını buna misal göstərmək olar. Burada ATF-in xərclənməsi o deməkdir ki, burada MO-dir yəni cavab. Şəkildən görsənir, ATF-in xərclənməsinin aktiv nəql olduğu üçün burada ATF-in xərclənməsinə baxacaq. İlkin aktiv daşınma mübadilə olunmayan. Yəni mübadilə olunmayan isə bir istiqamətli daşınmadır burada. Burada cavab F. Eksositoz. Eksositoz burada gördüyünüz kimi qovuqcuğun membranla birləşməsinin xarici maddə buraxması X-dir. Membran məsamələrindən daşınma. Məsamələr kiçik daşınmalara xidmət edə bilər. Burada A-dır cavabı. Gördüyünüz kimi. Fagositoz və yaxud da pinositoz burada
Her az bir madden hücre dahiline iri madden membrana geçebilmeyecek kadar iri molekülün çeşidi pinostaz veya fagostazdan gelir. Asanlaşmış difüzye, asanlaştırılmış difüzye. Asanlaştırılmış difüzye, difüzyene eynidir. Sadece burada neden gelir söhbet? Burada zıvallar iştirak edilir. Daşı zıvallar iştirak edilir. Yani kanal zıvalları. Bu da C bende diyeyim. İki kat fosfolipid membranı katı vasitesiyle sadeleştirmiş difüzyye. Asanlaşdırılmış, əslində sadələşdirilmiş, bunu səhv tərcümə edirlər. Bu ingiliscə belədir bu adı. Simple diffusion. Simple diffusion sadə diffuziyadır, yəni sadələşdirilmiş diffuziya deyil. Asanlaşdırılmış və sadələşdirilmiş çaşdıra bilər. Burada sadə diffuziyadır. Sadə diffuziyada burada B bəndidir. Kotransport. Kotransport bilgi nəqlidir. Kotransportun iki yolu var. Antiport, simport. Onun obrisi adında deyim. Burada antiport, yəni bir maddə girəndə obrisi maddə çıxır. Yəni D, E-dir burada. Amma hər ikisi daxil olursa bu simport. Biri daxil olur, biri xaric olursa bu antiport. Yəni bu kotransportun növləridir. Belə. Aha. İndi restriksiya enziminə baxaq. Restriksiya enzimi nə olan şeydir? Demək, restriksiya enzimi restriksiya enzimi tanıma yeri var. Məsələn, uzun bir dənə DNT-dir. Tax ki. Restriksiya enziminin 6 nükleotidi tanıma yeri var. Bu enzim bura yapışır. Məsələn. Bu DNT-ni 2 yerə kəsir. Hayır. Məsələn, belə deyil. Zənciri belə parçalanır. Belə kəsildi 2 yerə. Həmin enzim vasitəsilə. Və artıq bizim 2 dənə fragmentimiz əmələ gəldi. Aha. Çox maraqlı sualdır. Burada sualın quruluşu belə qəribədir. Sequence ardıcıllıq deməkdir sequence. Demək belə. 3^10^9 da bu düzdür. Nükleotid üçün base pairindən ibarətdir. Haploid genomdur bu. Və indi gəlin biz bunu bu yeri tanımalıdır. İndi gəlmək biz ehtimal götürməliyik ki, G, A, A, T, T, S-nin olma ehtimalı nə qədərdir? Ya o tərəfdə, ya bu tərəfdə. Hər iki tərəfdən də qoşula bilər. Yəni bu nə olacaq? Bu 3/19-u biz 2-yə vurmalıyıq. Deyir 6 vurulsun. 19. İndi bunun rast gəlmə tezliyini hesablamalıyıq. Bu bunun. Quaninin rast gəlmə tezliyi 4-də 1-dir. Niyə görə? 4 dənə nükleotid var. Onlardan biri quanin ola bilər. Sonra onun yanına bir adeninin gəlməsi o da 4-də 1-dir. Onun yanına bir adeninin gəlməsi o da 4-də 1-dir. Onun yanına bir timinin gəlməsi o da 4-də 1-dir. Bu da 4-də 1-dir. Bu da 4-də 1-dir. Ümumi elədir nə qədər? Kalkulyatorda hesablayaq bunu. Bu da kalkulyator lazımdır bizə. Deyəsən, icazə verirlər kalkulyatorla aparılmasına. Bu sual varsa burada lazımdır. Demək, 4 vur, 4 vur, 4. 6-dən 4-ü birbirinə vurmalıyıq. O 4096-yə. Yəni ki, bu cür fragmentin olması üçün 4096 dənədən biri ola bilər. Yəni belə, 4096 dənədən biri.
6 vuru sonrası 9'u da 4096'ya bölürüyor. Bu da bizim cevabımız eleyecek. Böyle de bilir. 6 milyardı. 1, 2, 3, 4, 5, 6, 9. Böyle 4096'ya. Təxminən eləyir 1 milyon 464.128.8. Yəni bu qədər fraqment əmələ gələ bilər. Yəni 3 milyardlıq bir dənə uzun zəncirdən. Əslində amma sualda bir sual deyir. Əgər deyir siz deyir QATX-XML aracılığını tanıyan insan DNA-nin restriksiyon fragmentini kəssəniz, neçə restriksiyon fragment alınır? Biz nə bilək bu neçə dəfə rast gəldi? Yəni burada ehtimalı soruşmalıdır. Yəni çünki bunun əzbər bilmirik axı biz həmən genomu. Burdan bundan nə qədərdir onu da bilmirik. Ancaq belə ehtimala görə hesablaya bilərik ki, bunun olma ehtimalı 4096-da 1-dir. Bunu da bölürük 4096. Əslində vurur o 4096 bilə və cavabı belə tapırıq. Belə. Yəni, sualın quruluşunda biraz problem var. Yəni onu nəzərə alarlar gəldik. Yəni mexaniki tərcümədə belə bir səhv. Belə. Digər suala keçək. Bu sualı keçirəm. Burada nəsə problem yoxdur ki. Əliman, ben şey yapayım. Necə? Bu 3 vurulsun, 12, 9'un 2'ye vurdu. Çünki bu ehtimalın belə də rast gəlmə şeyi var. Bu tərəfdən də rast gəlmə şeyi var. Həm bu istiqamətdə gələ bilər, həm də əks zəncirdə bu istiqamətdə gələ bilər. Onu elək ki, burada. Aynen. Demək belə. DNT zəncirin hansı 4 sahəsindən ABC-dir? Biri üzvlər transkripsiyasına başlaması üçün kodana malik məlumatın sintezində matrisə rolu oynaya bilər. Uzunluğu 4 aminosidan çox olmamalıdır. Demək belə. Hansı 4 sahəsindən biri üzvlər transkripsiyasının başlaması üçün kodana transkripsiyasının başlaması metiyaninlə olur. Metiyanin də nədir? A, U, G-dir. DNT-də bunu eləsək T, A, C-dir. İndi bizə lazımdır ki T, A, C hardan başlayır? Ona baxaq. T, A, C ilə başlayan. T, A, C-lərə baxaq. TAC burada var bir dənə. Əks istiqamətdə baxsaq bu istiqamətdə TAC buradan başlayır. TAC buradan başlayır amma bu ortadadır. Bu ortadadır. Yəni buradan başlamalıdır əslində CTA-dır. Cavab demək ki burada B-dir. B-dən başlayır. Yəni buradan başlayan T ağacı bu tərəfdə. Pasiyentin qan plazmasında albumin qatlığı, albumin kimyəvi boya ilə sürəklənməsinə əsas. Bu, əslində, biologiyadan çox uşağın analitik qabiliyyətini ölçən bir sualdır, maraqlı sualdır. Xüsur əylənməsinə əsaslanan bir testlə müəyyən edilə bilər. Qrafik müxtəlif dalğa uzunluğundan
albümün boya kompleksinin işin olunmasını aslında gösterir. Deməli belə, bu nə deməkdir? Yəni, bir konsentrasiya bir olanda uduma, məsəl üçün, 620 nanometr üçün uduma nə, məsələn, bu qədərdir. Nə üçün bu qədərdir? Verilən qatlığı 2 qram bölü litr olan, 2 qram bölü litr olan, abim uduma spektrini hesablayın. Demək, 2-yə baxacaq biz. Rəngi dəyişir. Demək belə, başlayaq 460 üçün. Hardasa bu düşür 0.1-ə. 0.1-dən biraz yuxarıya. Bura. 5 üçün düşür bura. Burada 0.3-dür. Gəl belə bunu belə yeyək biraz. Hardaşa düşür 0.2-dən bir yaxın belə yerə. Yəni bura. Sonra 543-ün düşür 0.6-ya. Bunu bura çəkək. 500. Düşür 0.6-ya. Beş yüz seksen üçün düşür 0.8-ə. Sonra gəlir 620 üçün düşür 0.2-yə təxminən. Deyir ki, udulma spektrini çəkin. Birinci bununla bunu birləşdirək. Sonra bununla bunu, sonra bununla bunu, sonra da bununla bunu. Pişo. Yəni bu suala çəksələr, şualar xətti çəkməyə bacarsalar, nə qədər alırlar? 3 bal alırlar. Sadəcə qrafik çəkməkdir. O qrafiki bura köçürməkdir. Verib 0.2-ni. Bura kəsişmə yerlərində bilirik. Bura da kəsişmə yerləri. Kəsişmə yerlərini bu qrafikə köçürürük və s. Mikroskop altında orta hissəsində bayt sayı düşən 57-dək maya, bu da riyazi sualdır. Maya hücrəsi qeydə alınır 50-yə qədər bayt sahəyə, yəni x-ə düşən nə qədərdir? 50. 4 saat sonra kultura 10 dəfə durulaşdırılır və mikroskop altında baxılmaq üçün yeni preparat hazırlanır. 10 dəfə durulaşdırılır, yəni çox maraqlıdır. Bu qeyd eləmək lazımdır. 10 dəfə yəni seriyyələşdirilir. Əgər mikrosfait sayı düşən hücrələrin sayı x-ə düşən hücrələrin sayı 80 olursa 4 saat ərzində hücrə bölünmələri arasında orta hesab nə qədər vaxt keçir? Demək, 10 dəfə durulaşdırılırsa, demək, biz bunu nə tapmışıqsa 10-a vurmaq lazımdır. 4 saat sonra kulturu 10-a vurmaq lazımdır. Belə. Orta hesabla nə qədər vaxt keçir?
Deməli 50-dir, bölündü 100 oldu. 100 bölündü 200, 200 bölündü 400, 400 bölündü 800. Belə. Bunu niyə 800 yazdığımı başa düşdük de? Yəni 10 dəfə durulaşdırılıb. Yəni bizdə olan əmələ gələn hüceyrələri elə bil ki 10 dəfə azaltmışıq seyriyyəliyini. Bu deməkdir. Ona görə mən bura 800 yazdım. Demək, birincidə bu bir dənə bölünmə, 2 dənə, 3 dənə, 4 dənə bölünməli. Düzdür, 4 saatda keçib. Deməli 1 saat, 2 saat, 3 saat, 4 saat. Yəni belə deyək. Orta hesabla 1 saat keçib. Belə. Bu sualla bağlı qaranlıq qalan məqam yoxdur ki. Və yaxud da ümumiyyə qədər, indiyə qədər ki, izah elədiyim suallarda qaranlıq məqam yoxdur ki. Uzunluğu deyir, 340 nanometr olan DNT molekulunda iki qat hidrogen rabitələrin sayı 88-ə bərabərdir. Sıfırdan %34 nanometrdir. 340 nanometrdirsə biz 340-ı böləcəyik sıfırdan %34-ə. O da təxminən edir. Min edir. Min edir, bəli. Demək, min nükleotiddən ibarətdir bu. Min nükleotiddirsə, belə uzunluğu götürürsə biz, belə deyək. Bu da mindi. Bu tərəfdə də min var. Elədi 2000 nükleotid var. 2 qat hidrogen rabitələrin 88-dirsə, bu min eləmədir, 100 eləyir. Demək 2000 nükleotid var. 88 şey var. 2 qat hidrogen rabitəsi var. Bu burada biz bu 88-ə qatmırıq məsələ. Redüplikasiya zamanı əmələ gələn fosfodiefer rabitələrin sayı nə qədər olur? Redüplikasiya, yəni replikasiya zamanı fosfodiefer rabitələrin sayı. Demək yenə də deyirəm, İki nükleotid arasında bir dənə fosfodiefer rabitəsi var. Hər iki nükleotid arasında bir dənə belə deyək. Məsələn 1 2 3 4 isə 1 2 3 dənədir. Yəni ən çox bir qədər fosfodiefer rabitəsi var. Körpü var belə deyək. Ən çox bir qədər hesablayacağıq bunu. 2000 burdadırsa 999 fosfodiefer rabitəsi burada lazım olacaq. 999 da burada olacaq. O da eləyir 1998 fosfodiefer rabitələrin sayı. Hər bir yeni format DNT molekulu sitozin nükleotidin sayının adenin nükleotidin sayının nisbəti nə qədər? Nisbəti tam göstər. Demək belə. Gəlin hesablayaq. Hidrogen rabitələrin sayısı, 2 qat rabitələrin sayısı 88 isə deməli adenin də 88-dir. Kimin də 88-dir.
Demek gel hesaplayalım burada. Min nükleotid kiminden bunu sene diye kiminden 176 çıkar böyle 2'ye. Hidrogen parçalarının sayı azinin atomunun sayına beraber olmalı daha. Yani iki hidrogen rabitesi bir azinin bir timin iki nükleotiddir. Eğer H8 iki kat rabitedirse H8 azinin ve timin yarı bölünür orada. 44 azinin 44 timini eləyir. Bu biraz şey meselesidir. İki kat hidrogen rabitesi buna iki kat hidrogen rabitesi deyirsiniz yoksa iki tane hidrogen rabitesi? Yok, iki kat rabitə deyəndə iki dənə hidrogen rabitəsi biz deyirik də, yəni dəstlikdə bu cür gedir. Azidinlə bu rabitədə iki kat bir dənə iki kat hidrogen rabitəsi nə olduğunu mən izah edə bilərsiz. İki kat hidrogen rabitəsi demək. İki hidrogen rabitəsi. Bir, iki xətt, iki xətt. Azidinlə timin arasında iki xətt. Yəni bu iki kat hidrogen rabitəsini indi belə deyək də, gəlin belə bir dənə sual verim sizə. Adenin və timin arasındakı hidrogen rabitələrin sayı adenin və timin arasında bir dənə iki qat hidrogen rabitəsi var yoxsa iki dənə iki qat hidrogen rabitəsi var? Belə sual verir. Bir dənədirsə, deməli bir adenin nə qədərdirsə, onun qabağında o qədər iki qat hidrogen rabitəsi var da. Belə deyil, yoxsa yox. Məntiq olaraq belə çıxır da. Mən nə deyirəm bəs? Mən də adenin biz hesaplamalarda, biz testlerde hesaplamalarda o cür götürürük de. Yeni testler hesaplamalarında iki kat rabitede neçə dənədirsə, adenin ve timin nükleotidlerin sayı da ona beraber götürürük həmişə. Bir de bayağıları orada DNT molekulasında da min nükleotid dediniz de bir zənciri için. Onu niye bir zəncir için min nükleotid götürdünüz? Eğer biz DNT molekulasında min nükleotid varsa, biz onu iki zənciri bölürük yarı. 501 zəncir, 500 de bir zəncir götürürük hesaplamalarda. Harda? Bu sual deyirsiniz. Testlerdeki bütün hesaplamalarda ben yeni güveni... Mən o güven zat o mesele demirəm. Yani bu testte nesel bir şey var yoksa yok. Yani min neye göre götürdüm? Burada 340 değil. Uzunluğu DNT molekulun uzunluğu. Bu DNT molekulu düzdü. İki zəncirdir. Aha. Bir dənə molekul. Bunun uzunluğu 340'dır. Buradan bura kadar. O demektir ki, min nükleotid uzunluğu var, düzdü. Aha. Bu min nükleotid həm bu tərəfdəki zəncirdə var, həm də bu tərəfdəki zəncirdə var da, düzdü. Bir zəncir. Yine de uygunsuzluk yaranır. Yine dəstliklərlə uygun gelmez buysa. Yine de mən necə başlayayım? Dəstliklərlə xanım uyğundur. O bir zəncirin uzunluğu 340 nanometrdir də. İki zəncir hərəsi 340 nanometrdir. Hərəsini biz 0.34-ə bölməliyik. Yan yana qoyanda yenə 340 nanometr olacaq. Bir 5 dənə zəncir yan yana qoyaq biz. Yenə 340 nanometr olacaq. Doğru mənim aydın izah elədin. Mən adım Elxandır, yenə də deyirəm, Zaur müəllim bu şeyin mitingi açanladı. Onun üzərinə girmişəm. Burada geç boş internetə əlaqədar oradan yazılır. Problem yoxdur. Demək burada yəni 340 nanometr molekulumuz oldu. Bir DNT molekulu da 2 dənə zəncirdən ibarətdir, düzdür? 2 zəncirdən ibarətdirsə deməli bir min nükleot bu tərəfdə, bir zəncirdir, min nükleot da o birisi zəncirdə. Mən ona görə yəni o məntiqlə yanaşmışam. İndi bilmirəm o güvən testlərində falan orada necə hesablanılır. Eğer müəllimənin dediği kimi hesablayırlarsa çox səhv eləyirlər. Yox, çünki... orada da belə hesablanır. Biz də dərsliklərdə də uşaqlara məsələ hesablayanda siz dediyiniz yolla hesablayırıq biz də. Yəni ki, dərslikdə verilən məsələlərin izahında da siz dediyiniz yolla hesablanır. İndi mən dediyim yeni testlərin cavabları din tərəfindən artıq yeni toplularda cavablar verilir. Həm mən dediyim qayda ilə hesablayıb cavabları verirlər. Yəni, başqa üsulla hesablanmır. Mən özümdən demirəm bunu. Yəni, güvənin testi... Hansı dediyiniz məntiqə uyğun deyil axı. O bir tərəfindən uzunluğu hesablanmır. Bir dəqiqə.
Yani artıdaki cevaplar ben dediğim kaydıyla hesaplanıp verilir. Biz artık neçə illərdə o testləri o şəkildə hesablayırıq. Məsələnin şərtinə görə tamamilə doğrudur bu cür üsul. Məsələnin şərtinə görə məsələ həll olunur, özə düpbələm düz olur. Burada nə var ki problem? Mən də razıyam. Heç bir problem yoxdur. Siz oxuyun şərti. Şərtə yoxun düz eləyir də müəllim. Sizin dilə danışırsınız. Belə idi. Siz bəlkə başqa məsələ ilə dəyişiksə alırsınız. Başqa nəsə etmişsiniz. Mən bilirəm. Mən də kimdən xəbərim var. Mənim də nə bilim, əksinə güvəndə çoxlu səhv testlər var. Mən güvənin heç bunları müqayisə etmirəm. Dəqiqləşdirmək istədim. Ona görə dəqiqləşdirmək istədim ki, yəni müəllim min nukleotid deyirsə, yəni nə üçün bu cür hesab edir? Məsələnin şərtinə, müəllim məsələnin şərtinə görə dedi müəllimə. Müəllim məsələnin şərtinə görə dedi, özü düz dedi. Bir zəncirdə uzunluq bu qədərdi, o da böldü bir nukleotidin uzunluğuna, 1000 dənə nukleotid tapdı. Orada nə var ki, bir də daha da çətinə salırsınız. Məncə çox doğrudur. Yəni məncə aydın oldu məsələni. Bəli, bizim müəllimənin dediyini də anladım. İndi gəlin bu iki qat hidrogen reaktivitəsi məsələsini deyək də. Mən də onu deyirəm ki, adeninin qabağında iki qat hidrogen reaktivitəsi var. Timinin də qabağında iki qat hidrogen reaktivitəsi var. Yəni belə deyək də. Yəni bunların ikisi də 88-dir və onların sayına bərabərdir. Yəni bir aden burada da ona görə hesabladım. 88 adenin 88-i timin var. 2000-dən də 176 çıxdım. Çünki cəmi budur. 4 demək 2 1824. Bunu da bölə 2-yə. 2-yə böləcəyik, bəli. Bəli, 912. Deməli 912 dənə bizdə sitozin var. 912 dənə də guanin var. Demək və burada bizdən soruşur adeninin sayı, nukleotidin sayı, yəni 88-in sayı. Bölürük yox, üzrəm. Sitozinin sayını adeninin sayına soruşur. Sitozinin sayı 912-dir. Adeninin sayı isə 88-dir. Yəni burada deyir ki, özü ixtisar olunmadan nisbəti tam göstərir. İxtisar olmadan nisbəti tam göstərmək lazım. Yəni bu. Yəni bu çox önəmlidir. Yəni şahidə bununla fikir verməlidir. Belə. Dexter və Kerry cinsi qaramalda heyvanlar buynuzlu və buynuzsuz olur. Dexter heyvanın ayaqları qısa, Kerry heyvanların ayaqları uzun olur. Buynuzsuz Kerry ilə buynuzlu Dexterlərin cütləşməsi nəticəsində dünyaya gələn buzoğlanın yarısı buynuzsuz Dexter, yarısı buynuzsuz Kerry olur. Kerry saf gendir. Efrin alınan fərdlər özlərinin arasında çarpazlaşır. Burada dihibrid çarpazlaşmadır. Yəni sadəcə olaraq adını dəyişiblər burada. Buynuzlu Kerry və s. və ilaxır. Yəni burada Dexter və Kerry cinsidir. İki cinsimiz var. Birinə məsəl üçün saf gen, birinə gəlin buna baxaq. Dexterə birinə məsəl üçün Dexterdir, Kerrydir. Dexterin ayaqları qısa. Buynuzsuz Kerry ilə buynuzlu Dexter cütləşməsi nəticəsində buynuzsuz, yəni burada belə yazaq həlli tapmaq üçün. Buynuzsuz Kerry buynuzlu Dexter. Bunlar cütləşir. Dünyaya gələn buzovların yarısı buynuzsuz Dexterdir. Buynuzsuz Dexter. Buynuzsuz Dexter. Yarısı da buynuzsuz Kerry'dir. İndi burada buynuzlu itdi. O deməkdir ki buynuzsuz olmaq dominantdır. Buynuzlu olmaq resesivdir. İndi gəlirik bu buynuzlu ikisi də bu yar 50% buynuzsuz olub, daha doğrusu 50% Dexter əmələ gəlib. 50% də Kerry əmələ gəlib. Yəni
Çox maraqlı burada bir situasiya var. Safgen məsələsi var burada. İndi deyir ki, F2 nəsli nazik fərdlərin fenotipçə necə olur? İndi bizə lazımdır, yəni bunları çarpazlaşdıraq. Burada çarpazlaşma aparmaq lazımdır bu ikisi arasında. Və bunların hamısı da heterozigotdur. Amma bu Carey və Dexter'in üzr istəyirəm. Ayaqlar qısa var burada. Carey isə ayaqlar uzundur. Deməli, ayaqların qısa və yaxud da uzun olması necə şeyliyə? A hərfinə yazaq burada. Carey heyvanların ayaqları uzundur. Carey. Uzun ayaqlar. Dexter. Qısa. Burada nəsə biz yarı elə yarı belə olmaq yeni bir əlamətdir. Yeni bir əlamətdir. Yəni burada Dexter qısa ayaqlı. Carey uzun ayaq. Boynusuz burada uzun. Bu da qısa. Demək bu əlamət nə əlamətdir? Əslində bu belə retki-retki olan şeydir, fenomendir bu. İndi F2-ni göstərmək lazımdır bizə. Gəlin bunu bir müəyyənləşdirək. Burada hansı dominantlığı var, hansı resesivliyi var. Yəni götürsək, məsəl üçün, bunu A, uzunu A. Bunu da qısa götürsək. Və burada əlamətlərin, yəni natam dominantlığı da görə bilmirik. Şey də görə bilmirik. Belə deyək. Tam dominantlığı da görmürük. Komplementarlıq da yoxdur. İlişilliyi olsa... bu da yoxdur. Yəni görsənir ki, həm Dexter, həm də Carey əmələ gələ bilir. Həm boynuzlu, belə deyək, həm Dexter cinsə əmələ gələ bilir, həm də Carey cinsə əmələ gələ bilir. Bəlkə müəllimə bəlkə burada ikisi də uzun boynuzlu və uzun ayaqlı çıxırlar. Yox, uzun boynuzlu deyil, axı burada elə şey eləmir. Boynuzsuz və yaxud da bu boynuz olur. Çünki boynuzsuz dolu biz gördük ki, resesiv əlamət kimi mənə elə gəldi ki, çıxdı burada. Gələcək nəsildə də rəkə dominant kimi gəldi, çıxdı o. Orada ümumiyyətlə, bəli, resesiv olur bu. Sadəcə mən burada qısa ayaqlı və uzun ayaqlıların hansı formada nəsildən nəsilə ötürüldüyü. Mən də onu demək istəyirəm. Boynuzsuz resesiv əlamət kimi gedirsə, ola bilsin qısa ayaqlılıq da elə resesiv əlamət kimi düşərdi ora. Onda niyə 50-50 çıxıb? 50-50 məsələsinə fikir vermədim. Burada mən çaşdıran bəlkə bu Carey saf xəttdir demək istəyib. O birisi isə heterozigotdur. O ola bilsin, belə bir şey ola bilər. Carey saf xətti, bu isə heterozigot ola bilər, yəni bu formada belə bir düşüncə şeyləyir, saf gendir deyir, ona görə mənə də maraqlıdır ki, burdan necə çıxır bu məsələ. Bilirsiniz necə 50-50-dir? Bu boynuzlu Carey məsəl üçün 50% olarsa, uzun ayaqlı boynuzlu Dexter olar da yəqin o da. Yox, burada məsələ şərtinə baxaq, boynuzsuz Carey ilə boynuzlu Dexter'in boynuzsuz Carey ilə boynuzsuz Carey, boynuzlu Dexter'in cütləşməsi nəticəsində dünyaya gələn buzovların yarısı boynuzsuz Dexter'dir. Yarısı boynuzsuz Carey'dir. Yəni hamısı boynuzsuzdur. Hamısı boynuzsuz olduğuna görə boynuzsuzluq əlaməti dominantdır. Bunu tapdıq. İndi boynuzsuz Dexter, amma yarısı da belə bir şey var. Əmələ gələnlərin də
yarısı deyir dexterdi. Buynuzsuzlar dexterdi. Üzr dilerim. Bu yarısı dexter demələ gəlinlər. Yarısı da keridir. Yəni burada dexter və keri cinsi olma ehtimalını düşünürəm ki, orada hansı şeydir? Hansı irsiyyətin hansı növüdür? İlişilli olmur, ilişilli olma ehtimalı demək olar ki, yoxdur burada. Sadəcə o F2 nəslində necə olacaq? Bunlar öz aralarında çarpazlaşsalar, yəni yəqin ki, yenə də düşünürəm ki, fərdlərin yarısı dexter olacaq, düşünürəm ki. Yarısı da keri olacaq, belə düşünürəm. Amma buna görə bölsək, bu əlamətlərin yarısı dexterlərin parçalanma hər ikisində olacaq. Yəni dexterlərin 75% buynuzsuz, 25%-si buynuzlu olacaq. Burada da 75% buynuzsuz, 25% də buynuzlu olacaq. Çünki burada cinslə bağlı heç bir şey demir də. Yəni cinsin əlaməti, yəni bu aydın da olmur. Yəni sadəcə 50-50-yə parçalanmışsa demək ki, bu tamam başqa bir yol var burada. Yəni cins əmələ gəlmir, saf gendir, keri saf gendir. Saf xəti olsaydı, hə başa düşürəm. Bir dənə gen saf gen olması çox maraqlıdır. Yəni ki, demək istəyirəm ki, buynuzluğun olmağı olmamağı cinsə dəxli yoxdur. Yenə də F2-də fərdlərin yarısı dexter olacaq, fərdlərin yarısı keri olacaq. Düşünürəm ki, həmən dexterində 75% buynuzsuz olacaq, 25% də buynuzlu olacaq. Yəni də kerlərin 75% buynuzsuz olacaq, 25% buynuzlu olacaq. Yəni bu parçalanma həm burada olacaq, dexterdə olacaq, həm də keridə, əmələ gələn kerlərdə olacaq. Çünki dexter kerinin nəsildən nəslə keçməsi ilə bağlı bir şey yoxdur. Bir məlumat tapa bilmirəm mən. Yəni mən qaranlıq qaldım məsələ. Belə şeydir. Ola bilər ki, Kerinin saf gen olduğunu göstərməklə demək istəyir ki, bəlkə o saf xəttdir. Yəni orada iki dənə biz onu kiçik A hərfi ilə resmisib göstərsək, onda elə siz deyən kimi burada analizici çarpazlaşmaya oxşuyur və doğrudan da birin-birə nisbət alınır. Yəni Kerini iki dənə resesiv gen götürsək, bunu belə desə, siz belə demək istəyirsiniz ki, bu böyük A kiçik A olsa, bu da kiçik A kiçik A olsa. Bəli, burada elə bir ki, biz Keriləri resesiv götürsək, hə, ola bilər, burada bizdə dexterlər dominant genlə götürülür. Ona görə də bəli, burada birin-birə nisbətində parçalanma baş verə bilər. O zaman yəni Kerinin saf gen olduğu təsdiqlənir. Yenə də yarı-yarıya çıxır orada. Bəli, yarı-yarı çıxır, bəli, birin-birə nisbətində. Yəni yenə də bu formada çıxır, yəni fenotiplər. Belə. F2-yə sağda fərdi asılı, bəli. Elka mən bir dənə zəhmət olmasa 7-ci suala qayıdardıq da mənə bir dənə qaranlıq məqam qaldı. Bəyax müəllimə də dedi onu. Orada biz dedik ki, 2 hidrogen, 2 qat hidrogen rabitəsi. Düzdürmü? Aha. O ki, 2 qat hidrogen rabitəsinin cəmi sayı 88-dir. Bu o deməkdir ki, bir cütlükdə AT cütlüyündən cəmi hamısında 88-də hidrogen rabitəsidir. Mən düz anlayıram. Onda müəllimənin dediyi düz çıxır. Orada hər birisi A və T ayrı-ayrılıqda 44 olur. Çünki 44 dənə cütlük olur cəmi 88 dənə hidrogen rabitəsi olmaq şərti ilə. 44 cütlükdə də hər birisində də bir cütlükdə də adenin timin də bir dənə olduğuna görə biz orada 88 yox. Məncə 44 götürməliyik. Məlumə olar, mən də ora fikrimi bildirim. Orada, baxın, iki qat rabitələri. Bu iki qat,
İki qat hidrogen rabitəsi, yəni biz iki dənəsini nəzərdə tuturuq. Bəli. Siz necə? Yox, mən sizə bir dənə bir söz deyim. Məsələn, biz kimyaya baxaq. Alkenlərdə bir dənə iki qat rabitə var. Amma alkadiyenlərdə iki dənə iki qat rabitə var. O baxımdan burada məsələn belə dedi, alkendə, etilində karbonlar arasında bir dənə iki qat rabitə var, amma iki dənə qeyri-polyar rabitə var. Biz onu iki dənə qeyri-polyar rabitə kimi yox, bir dənə iki qat rabitə kimi götürürük. Məsələn, diyen karbodiginlərində biz iki ədəd. Anladım, təşəkkür. Yəni o səbəbdən burada səsən... Oldu, çox sağ olun, vermə, vaxtımızı aparmayaq. Anladım, təşəkkür edirəm, çox sağ olun. Elxan müəllim, çox xahiş edirəm. Bir sual, mənimdə sualım var. Dördüncü sualda mən bir məsələ anlamadım ki, orada iki dənə TAS oldu da, nəyə görə siz B-ni götürdünüz, B-ni yox, düzgün variant kimi? Burada şey buradan başlayır axı, zəncir olaraq, sahə. Həm üçdən başladığına görə. Həm də belə bir şey var da, zəncirin uzanma şeyi var da, yəni zəncirin oxunma ardıcılığı var, 3-dən 5 oxunma məsələsi var ona görə. Həm də burada yəni dörtlü buradan başlayır. Burada isə buradan başlayır yəni. O məsələ var yəni 3-3. Aydındır, sağ olun. F2 nəsini alınacaq fərdlər arasında? Bu, yenə penet cədvəni gəlin quraq bunu, bir dəfəlik olsun. Yəni, gəlin belə yazaq fərdləri, əmələ gələn fərdləri. Demək, AA çarpazlaşanlar bunlar idi. Yəni orada saf gendir yazdı. Bəs nə saf xəttir yazsa daha aydın olunar olar. Sual. Saf gendir yəni. Saf gen anlayışı belə çox maraqlıdır yəni. Mən bir dəfə eşitdim saf gen. Peki də var yəni. Demək belə, burada bir-biri yazan, əslində qamətləri çox yazdı, burada o qədər sayı ehtiyacı yoxdur. Yəni, ola bilər o safkin anlayışı diploid olmağa, canlının diploid olduğunu göstərir. Çünki, məsələn, qamətlərin saflığı deyilən bir şey var, yalnız diploidlərə aid edilir də. Bəlkə ola bilər ki, bu orqanizmlərin diploid olduğunu bildirir. Saf gen, yəni genlər o zaman saf olur, qamətlər o zaman saf olur ki, orqanizm diploid olsun. Yəni bir qamətə yalnız bir dənə gen düşsün meyuzda. Saflığında əksinə bu haploida aiddir. Yəni ancaq haploid hüceyrədə o qamət saf ola bilər. Hə, bəli, yəni qaməti də haploid olanda orqanizm özü... Bir də siz burada yazdığınız birinci orqanizm dihetrozigotdur. İkinci orqanizm dihomozigot resesivdir. Bu analiz edici çarpazlaşmadır və burada 4-25% alınacaq. Yəni burada 50-50% olmayacaq. 4-25% alınacaq. Ya, o baxacaq, mən də elə gəlir o da elədir. Bir dənə onu öyrət təzdən penlik cədvəli qoy. Onu öyrət təzdən penlik cədvəlini çəkdim. Ehtiyac yoxdur orada. Birinci orqanizm dihetrozigot 4 sort qamət verəcək, ikinci 1 sort qamət verəcək və orada yenə 1 sort qamət verir. Bunu deyirsiniz. Bunu deyirsiniz. Hə. İkinci 1 sortdur. Hə, ona təzədən baxacağam da. Yəni indi baxaram ona, yaxşı. Gəl bu sualı eləyək, ondan sonra yəni təzədən qayıdaq buna. Düzdür.
Demek belə. Burada buynuzsuz. Bu da buynuzlu. Yani burada parçalanma düzlüsü B olacak. Bəli, siz dediğiniz kimi olur. Yani 25-25-25 faiz olur hamısından. Yani 25 faiz Dexter buynuzsuz. Bu Dexter buynuzsuz. Bu Dexter buynuzlu. Bu Kerry buynuzlu, buynuzsuz. Buynuzsuz. Bu da Kerry buynuzlu. Sonra buraya baktıkta aha, deyir ki, fikirəsini alınacaq fərdlər arasında genotipcə hər iki əlamətə görə sonraki nəsildə parçalanma verməyən fərdlər ümumi nəslin neçə faizin sonraki nəslində parçalanma verməyən, yəni parçalanma verməyəcək fərdlər budur, parçalanma verməyən fərd, bu B-dir, bir də budur, parçalanma verməyən fərdlər. Bunlar parçalanma verə bilərlər. Heterozigot olanlar parçalanma verməyəcək. O da nə qədər homozigot varsa onlar heç biri parçalanma verməyəcək. Bütün homozigotlar hesablanacaq, parçalanma verməyənlər. Yəni bu deyirsiz parçalanma verməyəcək, məsələn birinci altından xərç etdi. Parçalanma verən o vaxt olur ki, həm o verəcək yaxın. Əgər yalnız dominant və resessivlərdən ibarətdirsə, o halda parçalanma olmur. Yəni əlamət homozigot haldadırsa, o parçalanma. Hə də mən də onu elə dairəyə almışam da. Yəni, biz indi telefonla yaxşı görünmür. Yaxşı görünmür. Sadəcə mən o demək istəyirəm ki, əgər genotip yalnız dominant və yəni, heterozigotluq yoxdursa, o parçalanma. Biz də onu eləmişik. Burada dairəyə almışıq. Ancaq dihomozigotları. Bəli. Dihomozigot ümumi alınan nəsil demək 8 növdür, 2-dir onun da, o da 25% eləyəcək və yaxud da 4-də 2-si eləyəcək. Yəni 4-də 1 eləyəcək. 8-dən 2-si. Məli, o birisi parçalanma verir ki, ciyə biri böyük B, biri kiçik B-dir. Siz daha yaxşı. Verir, bəli. O verir. O bizə nəsi verir? Bu vermir axı. Bizə kiçik ciyələr, kiçik B-lər. Yalnız bu verir. Bu vermir axı. Niyə verir bu parçalanma? O biri o 2-dən kiçik yadır, biri böyük B, biri kiçik B-dir axı onun. Yo, ikisi de böyük B idi bunun. İkisi de böyük B. Necə olur onun ikisi de böyük B olur? Axı kiçiyə kiçik B ilə çarpazlaşdırmışsınız. Hani burada axı böyük B idi. Baxın da böyük B. Ne B'lərdir orada? Orada böyük B'lərdir. Yuxarıdakı qamətdə də böyük B idi. Aşağıdakı qamətdə də. Böyükdür. Mən nəsə kiçik gördüm ona görə. Bağışlayın. Ne oldu? Demək belə. Telefonda yaxşı gördüm. Bilmiyorlar ki, içinden görünmü. Çok əfsus ki, bu onlayndı. Yani o sizi daha yaxşı, effektli olardı. Yine fikir mübadiləsi edərdik. Yani belə içine görünmür. Demiyorlar ki, mən içine görmürəm. Mən ancaq danışıqa bulaq asa bilirəm. Sizdə internet zəifdir yəqin. Bizdə aydın görünür. İnternetin zəif olan bölgələrdən zəifdir. Şəkildə təkamül olur. Görürük, çətin görürük. Telefonun ekranı balacadır, yaxşı görə bilmirəm. Heç ancaq danışıqları bulaq asıram. Demək, təkamül, şəkildə təkamül ağacı verilmişdir. Sxemi verilmişdir. Sxemi aslında təkamül haqqında deyilən mülazimdə hansı doğrudur? Belə. Bütün eukaryot hüceyrələr həmişə mitoxondriya sahibdir. Amma şəklə biz sxemə əsasən buna qərar verməliyik. Çünki
Sistem hakkında deyilen münazilerden hansı doğru? Mesela mitokondrisini sonradan itirenler olabilir. Belediye. Mitokondrisini sonradan itirenler olabilir. Bütün eukaryot hücreleri hemşe mitokondriye sahibler. Bunu səhv eləyiblər. Yenə də səhv tərcümə eləyiblər burada. Burada sxemə baxsaq, eukaryotların əcdadı əvvəl mitokondrisi olmayıb, sonra olub. Burada cümlə belə olmayıdı. Bu cümlə Dünya Olimpiadasının sualıdır birbaşa. Bütün eukaryot hücreleri həmişə mitokondriyaya sahib olmuşlar olmalıdır bu cümlə. Bu da səhvdir. Həmişə mitokondriya bu xəttdən sonra sahib olmağa başlayıblar. Yani fikrimi izah edə bildim nəyə ki? Oksidi parazitlər, onlar eukaryotlardır. Tutaq ki, askarit, onun mitokondri var, yox da xı. Yəni, biz təkamül ağacına baxırıq bu dəqiqə. Yəni, biz elə bilin ki, o haqda heç bir məlumatımız yoxdur. Heç nə bilmirik, yəni biz o barədə. Məsələn, heç eritrositin də mitokondrisi yoxdur. Təbii. Yəni, mən bu ağaca görə deyir ki, bu sxemə əsasən təkamülak deyilən münazirədən hansı doğru? Yəni, sxemə əsasən, biz başqa heç bir informasiya əsaslanmırıq. Öz bildiklerimizə, təcrübələrimizə əsaslanmırıq. Sxemə görə cavab vermişdik, başa düşdüm. Demək, burada ümumiyyətlə, eukaryotun əmələ gəlməsi necə olur? Bu, məsələn, prokaryot hüceyrədir, bu da onun genomudur, məsəl üçün. Birinci, membranın içəri çökməsi baş verir. Membranın içəri çökməsi şeyə əmələ gətirib, nüvə pərdəsini, endoplazmik şəbəkəni filan əmələ gətirib. Sonra bunlar aerob bakteriya ilə simbioz həyat tərzinə keçir. Endosimbioz nəzərə görür. Aerob bakteriya mitoxondri olur. Bəli, o sonra mitoxondriyaya çevrilib. O da bu proses, məsələn, bu oxla çəkdiyim proses burada baş verib. Amma prokaryot əcdaddan eukaryotun ayrılması, yəni bu nüvə pərdəsinin əmələ gəlməsi, o burada baş verib. Yəni bu arada mitoxondri yoxdur. Yəni həmişə sahib olmayıb. Bütün eukaryot hücrələri həmişə sahib olmayıblar. Bu səhvdir yəni. Yəni biz sxemə əsasən cavab veririk. Burada özü səhv tərcümə deyiblər. Sahib olmuşlar olmalıdır. Onda aydın olur yəni. Eukaryot əcdadın, yəni avtotrof hücrələrlə simbiozu onun aerob tənəffüs edən hücrələrlə simbiozdan əvvəl meydana çıxmışdır. Bəli, gördüyünüz kimi aerob bakteriyalardan daha aerob bakteriyalarla simbioz bir dəqiqə üzr istəyirəm. Cümləni təzədən. Eukaryot əcdadın avtotrof hüceyrə simbiozu səhvdir bu. Bu da səhvdir. Çünki birinci mitoxondri ilə simbioz əmələ gəlib. Sonra xloroplastla, yəni fotosintetik bakteriyalarla. Yaxşı görürsün. Demək belə. Sonra eukaryot eubakteriya və eukaryotun ümumi sələfi mövcuddur. Eubakteriya və ümumi sələfi mövcuddur. Bəli, buralarda var, prokaryot əcdad var. Arxobakterilə unikal mənşəli xarakteriz olunan orqanizmlə qrupudur. Arxobakterilər unikal mənşəli unikal, yəni ayrı mənşəyə malikdir. Əslində bu da prokaryot. Eubakteri də prokaryot əcdaddan əmələ gəlib. Ona görə onun unikal mənşəyə yoxdur. Yəni, burada belə bir ayrıca bir orqanizm yoxdur. Bu da gəlir prokaryot əcdada birləşir. Bu da gəlir prokaryot əcdada birləşir. Bu da. Yəni, hamısı gəlib eyni yerə birləşir. Yəni, bu xətt bizə onu göstərir ki, bunların ümumi əcdadı var. Yəni, unikal mənşə deyil arxobakteriyalar. Ümumiyyətlə, arxobakteriyalar, yəni arxeylər ekstrem şəraitlərdə, yəni qeyri-əlverişli şəraitlərdə yaşayan bakteriyalardır. Biz onu əvvəl bakteriya kimi götürürdük. İndi onu ayrıca qrup kimi götürürlər. Arxeylər qrupudur. Demək belə. Müasir eukaryotun sələfi anaerob orqanizm olmuşdur. Bəli, anaerobdur. Bu düzgündür. Müasir fotosintetik bakteriyalardan heç biri xloroplastla qohum deyil. Müasir fotosintetik yox, qohumdur, görürsün, burada şaxa ayrılıb. Mitoxondri və xloroplast uyğun genoma malikdir. Bunu deyə bilmərik biz sxemə görə. Ona görə biz bunu üstündən sıxət çəkdik. Həm də gördüyünüz kimi fərqli şeydən başlanğıc götürdülər. Bitki və heyvan gövdəcə mitoxondri rast gəlinir. Bəli, rast gəlinir. Göbələ tarixi inşasından xloroplastlarını itirmişlər. Səhvdə heç xloroplastları olmayıb onların. Bakteriya yüksək homogen orqanizmlər olub, son milyon ərzində genom metabolizmə məruz qalmışdır.
homogen deyirlər axı bunlar. Bakteriyalar çox dəyişiblər, müxtəlifləşiblər. Homogen orqanizmlər deyil yəni. Eyni şəkilli deyillər. Xloroplast mitoxondriya müstəqil endosimbiotik hadisələrin nəticəsidir. Müstəqil, yəni bir-birindən ayrı endosimbiotikdir. Bu da düzdür. Yəni bir-birinə asılı olmayan. Bitki anatomiyası və fiziologiyası, fotosintetik səviyyə nisbələrlərinin. Tədqiqatçı bir neçə gün ərzində 3 müxtəlif bitki, tip bitki nümunəsinin 10 müxtəlif intensivliyə. Əsas suallar çox da çətin deyil, sadəcə o biraz fərqli və dil olaraq, forma olaraq fərqlidir. Tədqiqatçı bir neçə gün ərzində 3 müxtəlif tip bitki nümunəsi 10 müxtəlif intensivliyə, tarım qaranda bir oşa günəş işığına deyil, malik işıq təsirindən məruz qoyur. Bitkilər havada 30 dərəcədə və yaxşı soyuq şəraitdə saxlanılır. 3 müxtəlif tip bitki gördüyümüz kimi 10 müxtəlif intensivliyə. Birini məsəl üçün artır intensivliyi, sonra üstürəm işıq intensivliyidir burada. Birbaşa günəşdən faizlə A və B bitkiləri. Birbaşa günəş işığı altında döyməyə adaptasiyonu C3 bitkiləri. Bunu keçən dəfə izah eləmişdi C4, C3 bitkilərini. Yəni işıq sevən bitkiləri var C3-ün, kölgəyə davamlı bitkiləri var. Amma C3 bitkiləri, yəni bunlar fototənəffüs eləyənlərdir. Bunların karbon udmaq üçün xüsusi uyğunlaşmaları yoxdur. Birbaşa günəş işığı altında böyüməyə adaptasiya olmuş C3 bitkilər. Yalnız zəif işıqlanma şəraitində böyüyən C3 bitkilər, kölgə sevənlər. Əksər C4 bitkilər kimi birbaşa günəş işığında böyüməyə adaptasiya olmuş C4 tip bitkilər. Sonra tədqiqatçı hər tip bitkinin ABC yarpaqlarını da fotosintezin səviyyəsini ölçür və onlardan hər biri üçün qrafik qurur. Bütün suallarda bir kənar şəni qrafikdən əyilərə uyğundur, yəni belə bildik. Deməli belə. İndi gəlin bunları şeyləyə, birbaşa günəş işığının altında böyüməyə adaptasiya olmuş C3 bitkilər. Birbaşa işıq sevən bitkilər. Bu aya uyğundur, yəni belə deyək. Günəş işığında böyüməyə, əslində burada çox belə maraqlı bir şeydir. C3 kölgə sevən bitki. Burada kölgə sevən bitki işıq intensivliyini az olduğu şeylərdə effektivdir fotosintez. İşığınızı artanda onlarda artıq nə olur? Fotosintez aşağı düşür. Çünki günəş altında durmağa şey yoxdur. Uyğunlaşması yoxdur. Ona görə C bitkisi kölgə sevən bitkidir. Buradan aydın oldu. İndi C4 bitkisi ilə işıq sevən bitkini müəyyənləşdirək. Burada necədir cavab? Demək belə. C4 bitkilərində burada temperatur qalxmır. Yaxşı da suvarma şəraiti var. C4 bitkilərinin xüsusi uyğunlaşması var. Onlar ağırcıqlarını belə deyək. Onların fotosintez intensivliyi müəyyən qədər artır. Niyə görə artır? Çünki onlar karbonu əlavə olaraq özlərinə birləşdirmək qabiliyyətinə malikdir. A və C3 bitkilərdə bu da B-dir. C4 bitkilərində B-dir belə bu formada. Cədvəldə bitkilərə qrafikdən hansı əyrilər uyğun gəlir? Deməli, C4 bitkiləri yarpaqlarda ən kiçik qanlığa malik. Ən nazik olan bitkilər. Suya ən çox yüksək istifadə edən bitkilər. Azotu karbon fiksasiyası edən fermentlər üçün deyil, əslində tilakoid zülalları və xlorofil əmələ gətirmək istifadə edənlər. Bəzi xlorofil rubisko fermenti olmayan bitkilər. Bu 500% şeydir, yəni rubiskosu olmayanlar C4 bitkiləridir. Buğda, düyü, vələmir, arpa, noxud, lobya. Bunlar da C4 bitkiləridir. Məsələn, buğdanın, vələmirin olduğundan %100, arpanın olduğundan da əminəm, yəni o formada.
Yarpaqları adətən ən kiçik qanlığa malik. Ən kiçik qanlığa malik olmalıdır ki, niyə görə? Bunlar belə bir şey deyim sizə. Sizcə kölgəyə davamlı bitkilərin yarpaqları nazik olmalıdır, yoxsa işıq sevən bitkilərin yarpaqları nazik olmalıdır? Maraqlı. Niyə elə olmalıdır? Yox, işıq sevən. Yani bunun əslində məntiqi var bir dənə. Kölgəyə davamlı və yaxud da işıq sevənin hansının yarpaqları nazik olmalıdır. Belə deyək, kölgəyə davamlı bitkilərdə yarpaqlar kölgədə də az işıq intensivliyi düşür də, düzdür. Hətta mən deyim ki, sizə orada belə bir şey var ki, şeydə də xloroplastlar olur. Dərəcikdə də xloroplastlar olurlar. Dərəcik üzərində bu xloroplastlar az gələ bilərlər. Yəni, onlar nisbətən nazik olmalılar. Daha çox şey tutsun deyə. Yəni, çox qanlı olmağın mənası yoxdur. Onsuz da az işıq intensivliyi düşür. Aşağıdakı şeylərə, hüceyrələrə heç işıq düşməyəcək. Süngər varı hüceyrələrə çatması üçün. Süngər varı hüceyrəyə işıq çatsın deyə. Ona görə, yəni, bu cavab burada kölgəyə davamlı bitkilərdir. Kölgə sevən bitkilərdir. Suyu ən yüksək effektli istifadə edənlər, suyu ən yüksək effektli, bu çox maraqlıdır, yəni fotosintez intensivliyin çox olmağı suyu ən çox intensivliyindən istifadə edir. Bəncə gün işığına birbaşa təsir qalanlardır onlar. Çünki məsələn şam ağacdan getirsə birbaşa gün işığı təsiri altında olanlarda ağızcıqlar nisbətən az olur. Yo, burada əslində nəyə əsaslanır bu? Suyu ən yüksək effektivlə istifadə edənlər. Yəni, su transpirasiya ilə gedirsə bu effektiv deyil. Yəni su yəni torpaqdan gedir və buxarlanır. Ona görə azotu çox maraqlıdır. Yəni suyu ən bu mənim qaranlıq qaldı. Məsələ bilmədim. Fotosintez prosesində baxarıq. Xlorofil çox olmalıdır. Xlorofilin çox olmağı da kölgəyə davamlı bitkilərin xüsusiyyətidir. Olan bitki məncə istiliyin təsirinə az məruz qalır, az su buxarlandırır. Mən belə başa düşürəm ki, az su buxarlandırır. Yəni bu da azot fiksasiya edən fermentlər üçün deyil, əsasən tiklakoid zülallar və xlorofil əmələ gətirmək üçün istifadə edən bitkilər. Deməli, azot karbon fiksasi edən ferment Rubiskodur. Rubiloz bifosfat karboksilazadır. Tilakoid zülallar və xlorofil əmələ gətirmək. Bu, yəni, işığa daha çox məruz qalmalıdır. İşığa da daha çox məruz qalanlar da, yəni, burada belə deyək. 4 ilə 5 elə bilir ki, bir-birinin şeyidir, törəməsidir. Burada deyir, fiksas edən fermentlər üçün deyil, fiksas edən ferment elə Rubiskodur. Bu da daha çox işığa məruz qalan bitkidir. Onun elə onun tilakoid zülalları çox olmalıdır, xlorofil əmələ gətirmək üçün şey zülalları çox olmalıdır. Elə bu da A-dır, yəni B-yə heç şey qalmadı. Bu iki qat mayalanmadır, bitkilərin çoxalmasıdır. Üşəyim kisəsinin mayalanmadan əvvəlki vəziyyətdə çəkdir. Bu asan sualdır. Antipodlar A-dır. Birbaşa üşəyim ki, sinergit varsa sinergitlər də burada H-dır. Spermilər G-dir. Tocuq borusu F-dir. Çox asan sualdır bu. Yəni qütb nüvələri E-dir. Mərkəz nüvə, yəni polar. İngilizcə polar nukleidir. Nukleid. Bunu birbaşa tərcümə edilir qütb nüvələri. Bizim ədəbiyyatda qütb nüvələri yoxdur. Bunu
mərkəzi nüvə kimi, mərkəzi hücərə kimi tərcümə eləmək olardı. Yəni çətin deyil bu yəni. Bu mərkəzi hücərə kimi tərcümə. Yəni uşaq da başa düşərdi bunu. Yəni, mən belə düşünürəm, amma nəysə. Yumurta hücərə B vegetativ hücərə nüvəsi C-dir. İnteqümətdə belə deyək, şeyi bağlayan örtən qabıqdır integument. Bu da termin. Deyilir, bəli. İnsan gözün çöpçüklərində işığa cavab olan bir neçə kimyəvi reaksiya başlayır. Reaksiyanın birində retinol və retinol molekulları iştirak edir. Bu reaksiya zamanı nə baş verir? Yəni burada yəni retinol başa düşmədim. Hansı re bu bunu veribsə bu nədir? Bunu veribsə bu nədir? Retinol reduksiya olunur. Retinol elektronunu buradan götürür, NAD pH-dan götürür elektron. Deməli reduksiya olunur. Başa düşmədim necə? A vitamini digər adı. Yo bilirəm A vitamini digər adı. Yəni bu reduksiyadan gedir söhbət. Yəni reduksiya olunur. Burada göründüyü kimi reduksiya olunur. Elektron götürür NAD pH-dan. Retinol retinol çevrəndə. Bizim orada formulda görünür ki, molekulun sonunda orada bir rabitə var. Aldehid rabitəsi şey funksional qrupu. O başa çevrilibdir. Yəni nəzəriyyədə də var aldehidlərin reduksiyası. Aldehidlər spirt əmələ gəlir. Yəni onu yəqin nəzərdə tutmaq istəyir. Ümumiyyətlə burada NAD pH-dan elektron götürmə. NAD pH həm oksidləşdirir, həm də reduksiya olunur. Bəli. Yəni burada elektron verir ki, müsbətə çevirir NAD pH. Bəli. NAD pH özü oksidləşir. Əslində NAD pH reduksiya olunur burada. Demək ki, onda NADF əgər NAD pH əgər o oksidləşirsə, onda belə çıxır, retinol da reduksiya olunur və onda ona görə qrup hidroksil qrupuna çevrilir. Aha, NAD pH reduksiya olunur. NAD pH reduksiya olunur, olunmur burada. Yəni deyir ki, bu reaksiya zamanı baş verir. Bu reaksiyadır da, yəni belə bir şey. Bu reaksiyadan soruşursa bizdə reduksiya olunmur. NAD pH oksidləşir, bu düzdür. Bəli. Belə. Səlim Cavid və Ruslanın futbol klubunun həkiminin məsləhəti ilə məşqdən əvvəl nəbzdən tutmaqla ürəklərin döyünmə tezliyini ölçürlər. Ölçmə nəticəsində bu tezlik uyğun olaraq 70-65 və də Ruslanda 75-dir. Onlar məşqdə eyni idman hərəkətlə etməklə bir neçə dəqiqə ərzində nəbzin vurmasını hər dəqiqədən bir ölçüb qeyd etdilər. Həkim uşaqların ölçmə nəticələrində aşağıdakı qrafikləri qurdu. Demək belə. Səlim, çox maraqlıdır bu. Yəni hesablamaq lazımdır nəbz vurğularının sayını. Məlim, bir sual aydın görmüşsün. Şəkli düzəldərsiz zəhmət olmasa. İndi yaxşıdır. Aydın deyil, məlim, aydın deyil. Böyüdürsüz, aydınlığı biraz. Rezka işte. Bildim, bildim. Onsuz da bizim vaxtımız az qalıb. Yəni bu sualı bu sualı necə eləyə bilərik biz? Bunu əslində bu sualları paylaşa bilsəydilər yaxşı olardı siz də görsəydiniz. Burada nəbzin vurmasını göstərir. Nəbzin vurması dəqiqə ilə zaman göstərir. Burada sabitləşənə qədər birinci 70-dədir. Sonra bir dəqiqə ərzində qalxır 120-yə, sonra təzədən yavaş yavaş 4-cü dəqiqə təzədən yenə 70-ə düşür. Sonra
75'də əslində burada adları yazmaq lazımdır. 75 bu Ruslandır. 70 Səlimdir, yəni burada. 65 də Cavid. Yəni burada sırf bu rəqəmlərə görə biz tapa bilərik. Qrafiklərə uyğun olan Səlim nəbzin vurma tezliyi ilk dəqiqədə nə qədər artdı? Yəni ilk dəqiqədə nə qədər artdı? Əvvəl 70 idi, oldu 120, yəni 50 qədər artdı və yaxud da belə deyək. Faizlə sorusu, faizlə hesablamaq olar. Yəni, bunu ilə bunun arasındakı fərqi soruşur, yəni. Bu xətt arasındakı fərqi soruşur. Belə. Yəni, bu çox çətin sual deyil, əslində, qrafik oxumalıdır uşaq. Həkim qrafikləsinin uyğunluğu müəyyən etdi. Nəbzin vurma 3 dəqiqədən sonra 120 vurma dəqiqə olur. 3 dəqiqədən sonra. 3 dəqiqədən sonra hansında oldu? 120. Qalxan 3-cü dəqiqədə şeydədir, Ruslandadır. Göründüyü kimi. Aruslanına aiddir. Nəbzin vurma 5 dəqiqədən sonra tez sabitləşdi. 5 dəqiqədən sonra sabitləşən. Burada sabitləşən Səlimdir. Səlimdir. İkinci Səlimə aiddir. Biri yazıq bura. Bura üç yazıq. Nəzir 4-cü dəqiqədən sonra kəskin artdı. 4-cü dəqiqədən sonra kəskin artan. 4-cü dəqiqədən sonra kəskin artan. Yenə Ruslandı. Yəni, sadəcə olaraq bu uşaq burada qrafik şey eləməlidir. Yenə Ruslandı. Sabitləşməyib heç. Ruslandı da yenə sabitləşməyib. Nəbzin vurma tezliyi sonuncu dəqiqədə sabitləşdi. Bu da yəqin ki, Cavid'də sonuncu dəqiqədə sabitləşib. Cavid'də B-bənin ikinci adam. Həkim uşaqlardan birinə bugün məşqi dayandırdı. O kimdir? Nəbzi sabitləşməyən adama deyəcək ki, dayandırdı. Yəni, Ruslanda dayandırmalıdır. Belə. Hörmətli müəllimlər, bugünlük əslində seminarımızın vaxtı qutarı. Bizim suallarımız var, hələ burada çoxdur. Sistematika var burada, sonra hormonlarla var bağlı suallar. Bunu əgər istəyirsinizsə bunu screen eləmək istəyirsinizsə mən saxlayayım, screen eləyim. Siz də ki, əlinizdə varsa paylaşın birlikdə. Bunların saytı var. Harada ki bu suallara əldə eləmək olursa. Olimpiyada nöqtə azda yarım finalı qoyublar. Finalı bilmirəm. Qoyublar yoxsa yox. Hansı sayt zəhmət olmasa eşitmədim. Olimpiyada nöqtə az. Orada özəliklə çəkdi suallar qoyublar. Onu yoxlamaq lazımdır. Oldu. Çox sağ olun. Final tapşırıqlarının PDF-ini qrupa ata bilərsiniz siz zəhmət olmasa. Hə, olar, ataram, problem yox. Yarım finalı mən göndərərəm, yarım finalın PDF-ini, amma finalı zəhmət olmasa. Oldu, bu faylı ataram, problem yox. Bəli, mən də yarım finalı göndərərəm qrupa. Üzr istəyirəm, İlhan müəllim, bir məlumatı sizinlə dəqiqləşdirmək olarmı? Bəli. Parasimpatik sinir sistemi tənəffüs prosesinə necə təsir göstərir, tənəffüs orqanlarının işinə? Biraz mübahisəlidir bu müəllimlər arasında. Daha dəqiq sizin fikriniz necə olar? Demək, burada belə bir şey var. İndi son şeyə görə biz qabırqarası əzəllər deyirik, düzdür. Bəli. Əslində qabırqarası əzəllərin iki növü var. Daxili qabırqarası əzəllər və xarici qabırqarası əzəllər. İndi orada
birinə simpatikdən sinir gələndə, o birisinə desən parasimpatikdən sinir gəlir. Yəni biri yığılanda, biri boşalır. Məsəl üçün biz deyirik ki, qabırğası əzələr yığılır nəfəs alma zamanı, düzdür? Yəni ümumi qayda olaraq belədir ki, siqnal gələndə nəfəs alırıq, gəlməyəndə, yəni simpatikdən siqnal gələndə nəfəs alırıq, gəlməyəndə şey deyirik, nəfəs veririk, yəni belə deyirik. Amma burada bir məsələ var ki, daxili qabırğası əzələlər xarici qabırğası əzələlərinə antagonist işləyir. Yəni xaricilər yığılanda nəfəs almaqdır baş verir. Daxillər yığılanda nəfəs vermə aktı baş verir. Amma mənim indi dəqiq yadımda deyil ki, o daxili şeylər parasimpatiklə tənzimlənilir yoxsa yox. Yoxsa avtomatik avtomatizm var orada, ayrıca avtomatizm var. Yəni, o mənim dəqiq məlumatım yoxdur o barədə. Amma orada yəni elə bir şey, qabırğanın çölündə xaricidir. Onlar yığılanda qabırğalar elə bir nisbətən yuxarı qalır. Onlar yığılanda içərdəkilər boşalır. Sonra içərdəkilər yığılanda çöldəkilər boşalır və şey aşağı düşür, qabırğa aşağı düşür. Yəni bunu belə bilirəm mən. Bəli, konkret yəni bu bir mənalı cavab vermək olmaz da, belə başa düşürəm. Yəni mən əvvəl elə bilirdim ki, siqnal gələndə nəfəs almadı, gəlməyəndə nəfəs vermədi. Amma o daxili və xarici şeydən sonra, qabırğası əzələlərin varlığından sonra, mövcudluğunu öyrənəndən sonra mən o məsələ yəni tam aydın deyil. Yəni siqnal o bəs onlara da siqnal gəlməlidir ki, onlar yığılsınlar da nəfəs vermə zamanı. O siqnal hardan gəlir? Məsələ odur yəni. Çox sağ olun. Siz sağ olun. Belə. Başqa sualı olan yoxdursa, biz şeyi bitiririk. Bir də, İlham müəllim, özür istəyirəm, vaxtınızı da alıram. Belə bir sual yaranmışdı. Bakteriyalarda ümumiyyətlə irsiyyət daşıyıcı məlumat RNT olur, yoxsa DNT? İrsiyyət daşıyıcı məlumat deyəndə ki, yəni, bu... Yəni, orada kimyəvi... DNT olur, əlbəttə. Yəni, irsiyyət daşıyıcı məlumat, biraz irsiyyət özü daşınmaq belə. İrsiyyət özü daşınmaqdır, yəni irsi məlumatı daşıyan molekul. Hə, irsi məlumatı, может быть, я неправильно выразилась, да? İrsi məlumatı baş daşıyan molekul birbaşa DNT-dir. Yəni, orada 4 dənə nukleotid ardıcılığı, 4 dənə nukleotid növü var. Düzdür? Bəli, bəli. Oldu, çox sağ ol. Amma belə bir məsələ var ki, çox bakteriyalarda onu şey eləyirik ki, biz yəni elə bakteriyalarda mərkəzə yığılmış DNT həyat fəaliyyətlərinə cavab verdi. Bakteriyada bir də əlavə DNT molekulları var. Əlavə xırda plazmid. Да, плазмид. Я понял. Я просто хочу русча десем мүмкүндүр, бәлки азербайджанча кеме дөз изахлай билмирам. Садыч олорак бир суал бар иде орда. Мне просто интересно. Наследственный аппарат представляется только ДНТ или есть ещё РНК тоже? Вот это. Yalnız ДНТ молекулларды, то есть ДНК. Мен yalnız ДНТ, чүнки РНТ nəsildən nəslə ötürülür də, yəni virus da ötürür, yəni bakteriya da nəsildən nəslə ötürmür. Orada informasiya hüceyrə daxilində daşınır, bir yerdən başqa yerə daşınır. Oldu, çox sağ olun, çox sağ olun. Siz sağ olun, Onlar eşitdə bildirərdi müəlliməyə, DNT molekulası birbaşa irsi məlumatın daşıyıcısıdır. Amma RNT molekulası zülalın kodunu daşıyır. DNT molekulası hidrozolun kodu varsa, hər bir zülal məlumat RNT şəklində daşınır. Yəni, orada heç vaxt hissiyyətin daşıyıcısı ola bilməz. RNT molekulası yığıldır, heç vaxt demək onu. Heç vaxt demək, çünki təkamül nöqtəyi nəzərincə birinci RNT irsiyyət daşıyıcı olur. Ay, sonra da DNT olub, onu heç vaxt demək biz ona.
Gerçi yani olabilir yani o şey değil. Sadece olarak yani nesilden nesle ötürmüyor da yani bununla başka diyeyim. Virüslarda ama, virüslarda da erinti irsi ve alameti taşıyor. Virüslarda biz kanser bakteriyle dalgı. Burada kanser salgı olur. Kanser bakteriyle dalgı salgı olur. Bakteri hücresinin her hansı bir bakteri hücresinin irsi taşıyıcısı onun DNA molekülasıdır. Yani onun kromosomudur. Ben onu söyledim. Ama ilkse tek birinci irsi olup sonra DNA'de. Yani ben konkret sualın cevabını demek isterdim. Yani bakteriyada bu dəqiqə mövcud müasir bakteriyada, əsl bakteriyalarda irsiyyətin daşıyıcı molekulası DNT-dir, bəli. Biz hamımız bundan ortaq olaraq. Bəli, ben onu demək istədim. Bu dəqiqə, yine halk hazır ki, bakteriya növləri üçün irsi xüsusiyyətin daşıyıcısı onların kromosomunda olan DNT molekulasıdır. Belə, mənimlər oldu. Sağ olun. Gecəniz xeyrə qalsın. Minnətdaram hər birinizə. Xeyrə qalsın. Sağ olun. Minnətdaram. Sağ olun. Təşəkkürlər. Çox sağ olun, müəllim. Sağ olun. Çox sağ olun.